danışdım, qeyd elədim. İndi isə elm və ilmin inkişafında rol olmuş şəxslərdən danışacağıq 19-cu əsrdə. İlk öncə yazaq elm. Əvvəlcə mən şəxslərdən danışmaq istəyirəm. Sonra xırda-xırda digər şeylərdə qeyd eləyəcəm. Yəni ayrı mövzulara da toxunacağam. Əvvəlcə bunlardan 19-cu əsrdə yaşanmış şəxslərdən əslində 18-ci əsrdə anadan olub, 19-cu əsrdə yaşayıb, yaradıbdır. Yəni bu yaradıcılıq dönəmi bu dövrə düşür. Bu Abbas Qulu Ağa Bakıxanovdur. Qısa yazıram bunu da. Tabii ki çoxumuz bunu Abbas Qulu Ağa Bakıxanovu bir tarixçi kimi tanıyırıq. Deməli o həm tarixçidir. Tarixçi və coğrafyaçı, coğrafiya elminin inkişafına böyük rol olubdur, coğrafiya. Tarixçi olduğunu hardan bilirik? Gülistan-ı İrəm əsəri ilə. Bəli, Gülistan-ı İrəm əsəri ilk dəfə sistemli olaraq tarixi yazılmış, tarixə aid yazılmış ilk əsərdir Gülistan-ı İrəm. Bunu qeyd elədik. Sonra coğrafiyaçı olduğunu hardan bilirik? Onun Ümumi Coğrafiya adlı əsəri var. Ümumi Coğrafiya adlı əsəri var. Bunların Kəşfü-qəraib de vardır. Kəşfü-qəraib. Ancaq o yarımçıq qalmışdır. Bildik ki, Bakıxanov haqqında tarixçi Gülistan-ı İrəmi yazmış. Coğrafiyaçı Ümumi Coğrafiya əsərini yazmışdı. Bir de onu deyə dediyim ki, o Fars qrammatikasını yazmış. Fars qrammatikası. Bunu da kısa yazacağım. Əsərini yazıb. Buna görə nə alıbdır? Mükafat. Mükafat. İndi keçək şərqşünaslıq alimlərimizə. Yox, bir dənə də coğrafiyası qaldı. Qeyd eləmədim uşaqlar. Hacı Zeynalabdin Şirvani. Hacı Zeynalabdin Şirvani'dən coğrafiyaşünas səyyah olmuşdu. Səyyah. Onun isə səyahət bağı. Bayaq dedik.